Yani biz artık Azov aksiyasının 4. günüdür. Tofiq Yaqubliya və digər siyasi məhbuslara dəstək məqsədi ilə xanım Angela Merkel'in ofis önündə acil aksiyası keçirdik. Azərbaycan hakimiyyətindən tələb edirik ki, Tofiq Yaqubu dərhal azadlığa buraxsın. Eyni zamanda digər siyasi məhbuslar azadlığa buraxılmalıdır. Azərbaycanda siyasi məhbus problemi bir dəfəlik həll olmalıdır. Ümumiyyətlə, Azərbaycan hakimiyyəti beynəlxalq konvensiyalara əməl eləməlidir. Avropa Birliği, Avropa Şurası qarşısında götürdüyü öhdəliklərə əməl eləməlidir. Ölkədə söz, mətbuat, sərbəst toplaşma azadlıqları bərpa olunmalıdır. Korrupsiya, rüşvət aradan qaldırılmalıdır, tutulanmazlıq, aləmazlıq məsələlərinə son qoyulmalıdır. Və nəhayət ölkədə ədalətli və demokratik seçkilər keçirilməlidir və insanların konstitusiya hüquqları bərpa edilməlidir. Avropa Birliği ölkələrindən, o cümlədən Almanya Federativ Respublikasının rəhbərliyindən isə tələblərimiz ondan ibarətdir ki, İlham Əliyev onun ailə üzvlərinə, Azərbaycan hakimiyyətinə qarşı Magnitski aktı tipli bir sənəd qəbul olunsun. İlham Əliyev onun ailə üzvləri, Azərbaycan hakimiyyətinin yüksək vəzifəli şəxsləri, onların yaxınlarını Avropa Birliği ərazisində səfərləri, səyahətləri qadağan olunsun. Eyni zamanda biz tələb edirik ki, Avropa Birliği ərazisində Əliyevlər ailəsinin eləcə də Azərbaycan hakimiyyətində təmsil olunan yüksək rütbəli məmurlara məxsus bank hesabları, daşınmaz əmlak, o cümlədən şirkətlər müəyyənləşdirilsin, həmin əmlaklar üzərində həbs qoyulsun. Hamıya bəllidir ki, o cümlədən beynəlxalq araşdırmaçı jurnalistlərin araşdırmalarından məlumdur ki, Londondan tutmuş dünya hər yerində, Berlinin özündə də Azərbaycan hakimiyyətində təmsil olunan şəxslərin əmlakları var. Bu aksiyamızın 4. günü artıq yeni insanlar gəlib bizə qoşulublar. Təəssüf olsun ki, 4 gün azlıq aksiyasından sonra Orxan Ağayevin vəziyyəti ağırlaşdı. Onun büyüyün biz bilmişdik ki, onun müxtəlif xəstəlikləri var və o təcili yardım həkimləri gəldi, onu buradan apardılar, o səhhəti imkan verdik ki, biz sona qədər Tofiq Bey müdafiə edilməkdə israrlıyıq.